Ve kifayet kadar biz insanların narazı olduğunu bildik ki, ölkəyə gətirilən dərman preparatlarının keyfiyyəti aşağıdır. İnhisarçıların ölkəyə gətirdikləri dərman preparatları çox aşağı keyfiyyətdə olur. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın üzvü Vahid Məhərrəmli deyib. Bununla da işbazların daha çox pul qazandığını deyən Vahid Məhərrəmli, Azərbaycan xalqının başına gətirilən bu bəlanın başında oliqaxların dayandığını bildirib. Bu ölkədə sanki demək olar ki, ölkənin yiyəsi elə bilir ki, yox. Belə görünür və kimsə, belki hansısa yollarla deputat ola bilir. Onu da deyim ki, məsəl üçün, imkanlı adamlar üçün çox asandır. Kimlərəsə, deyək ki, rüşvət verirlər və onun müqabilində deputat da ola bilirlər, onun müqabilində bizneslə də məşğul olurlar. Yəni, heç bir problem yox. Və onlar ucuz aldıqları, çox ucuz qiymətə aldıqları dərman vasitələrini, yəni dərman preparatlarını Azərbaycanda gətirib çox baha qiymətə sata bilirlər və keyfiyyəti aşağı olan dərman preparatlarını gətirib Azərbaycanda baha qiymətə sata bilirlər. Yəni bunun üçün Azərbaycanda onlara mümbit şərait yaradır. Heç kim o dərmanın keyfiyyəti ilə maraqlanmır, heç kim o dərmanın qiyməti ilə maraqlanmır. Güya anti-inhisar bir deməli, komite yaradıblar. Nə işdən məşğuldu? Siz indi aldığınız dərmanın, deməli, haqlısınız ki, 2,7 dəfə burada baha satıldığını deyirsiniz. Mən dəfələrlə Rusiyadan dərman gətirdirmişəm, digər ölkələrdən gətirdirmişəm. Tamamilə haqlısınız. Mən də 3 dəfə baha qiymətə o dərmanları burada alırdım. Mən ona görə gətirdirirdim ki, həmin dərmanlar burada satılan dərmanlardan keyfiyyətcə daha deməli yaxşı təsir edirdi orqanizm. Bir dəfə mən kalsi kalkunata pulkanat kalsi aldım deməli aptekdən. İnandırıram sizi, gətirdim, gördüm ki, onu açanda gördüm ki, əlimdə əzilir o dəqiqə deməli keyfiyyətsiz, yəni olduqca ki. Aparıb aptekə qaytarıram, deyirəm ki, bu nədir? Bağışlayın, bağışlayın, müəllim səhv salıblar belə falan olan bu an. Yəni, bilirsiniz, və kifayət qədər biz insanların narazı olduğunu bildik ki, ölkəyə gətirilən dərman preparatlarının keyfiyyəti aşağıdır. Bir dəfə yəqin xatırlayırsınız, hansısa televiziyada hətta bir həkim, sonradan o həkimi işdən azad etdi. Bir həkim etiraf edirdi ki, o Almaniyada deməli, bir o dərman istehsalı ilə məşğul olan sahibkar ona deyib ki, Azərbaycandan gəlirlər, sifariş edirlər dərmanı, və deyirlər ki, onu ucuz qiymətə verin, yəni ucuz almaq üçün. Orada da sahibkar deyir ki, bunda əsas komponentlər var, onların qiyməti bahadır, ona görə də mən onu ucuz verə bilmərəm. Ucuz versəm, onda gərək komponent deməli, aşağı keyfiyyətli olsun. Bunlar təsir ona razı gücü olur da. Bəli, təsir gücü aşağı olur. Bunlar deməli, o təşəbbüsdən çıxış ediblər ki, elə onun əsas odur ki, bizə qiyməti aşağı olsun və orada heç vacib deyil həmin elementin olması, təsəvvür edin, həmin elementin olması. Və bunlar bunu həm də bilərəkdən edirlər ki, onun keyfiyyəti aşağı olsun. Yəni, bir var dərman alasan, orada 30 tabletlə də, məsəl üçün, bir ay onu istifadə etdin, artıq orqanizm bərpa olunur, sağlam olur və sonra ehtiyac olmur. Bir də var, aşağı keyfiyyətli alırsan və bir neçə dəfə 3-4 elə dərman preparatı alıb 3 ay, 4 ay onu istifadə etməlisən ki, yəni orqanizm yenidən bərpa olunsun. Bu da orqanizmdə digər orqanları sıradan çıxarır. Bax, belə bir bəla deməli Azərbaycanda yaradırlar. Bunun da başında duran oliqarxlardır. Oliqarxlar, o oliqarxlar ki, onlar yüksək vəzifəli məmurlara küllü miqdarda pul verirlər. Onların tabiliyindədir. Mən əminəm ki, o Cavanşir deputat Feyziyevdir, nədir onun familiyası, o yüksək vəzifəli məmurdan şərik olmasa bu biznesdə, onu bir gün də işləməyə qoymadır. O hər halda bu qədər deməli, dərman preparatları gətirən və ölkədən 20.500.000 dollar vəsait çıxaran, indi bu görünən hissəsi. Bu yalnız deməli
Londonda aşkar olunan vəsaitdir. İndi digər ölkələrdə nə qədərdir, digər şəhərlərdə nə qədərdir, biz bunu bilmirik. Bu pul hardandır? Bu pul sizin, mənim, bizim əhalinin, bax, bizi dinləyən izləyicilərin, onların, qohumların puludur. Yəni, burada həm də o xanım haqlıdır ki, xanımdır, yoxsa oğlan düzünü istəyirəm bizi izləyənlər. Əhali buna dözür. Bilirsiniz, biz hamımız gedirik, aşağı keyfiyyətli dərmanı alıb, onların biznesini stimullaşdırırıq və onlar daha çox pul əldə edir, daha çox dərman gətirir bu ucuz keyfiyyəti aşağı olan dərman. Daha çox satıb, daha çox pul qazanır və özləri üçün deməli xarici ölkələrdə biznes qururlar, ondan sonra əmlak alırlar, orada banklara pul yatırırlar, gələcək həyatlarını rahat qurmaq üçün. Baxın, özlərinə baxırsan, bu deputata bax, sağlam, cavan oğlan oxşu. Yəni, özü o dərmandan tam əminəm ki, istifadə et. Özü üçün xüsusi dərmanlar gətirilir. Və yaxud da prezident aparatı üçün xüsusi dərmanlar gəlir. Nazirlər Kabinetinin yüksək vəzifəli məmurları üçün xüsusi dərmanlar gətirilir. Ancaq bax, bu apteklərdə bizə satdıqları dərmanın əksəriyyəti keyfiyyətsizdir. Bilirsiniz, Bakıda bir Alman apteki var idi, bəlkə xatırlayırsınız. Alman aptekində, bəli, dərmanlar baha idi. Orada da söhbət yox, Almaniyadan gətirilən dərmanı çalışırdılar, baha qiymətə satıb, daha çox gəlir əldə edir. Ancaq həmin dərmanlar, deməli, qəbul edildikdən sonra hiss eləyirdin ki, deməli, orqanizmdə, bəli, onun təsiri o dəqiqə özünü göstərir. Açıq-aşkar neçə illərdir bunlar, bu milləti zəhərləməklə məşğul olur. Bir baş orqanizm zəhərləyir.